Prezident İlham Əliyev Türkiye'nin Baykar şirketinin texniki direktoru Selçuk Bayraktarı ve Aselsan şirketinin idare heyetinin rehberi ve baş direktoru Haluk Görgün'ü kabul edib. Selçuk Bayraktar Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın salamlarını dövlət başçısına çatdırıb. O, Prezident İlham Əliyevi vətən müharibəsindəki qələbə münasibətilə təbrik edib, şəhidlərimizin xatirəsini anıb. Recep Tayyip Erdoğan'ın salamlarına göre teşekkürünü bildiren Prezident İlham Əliyev, onun da salamlarını Türkiye Prezidentine çatdırmağı xahiş edib. Dövlət başçısı vətən müharibəsi zamanı Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın ve Türkiye xalqının Azerbaycan'a desteğini xüsusi vurguluyub. Prezident İlham Əliyev, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının martın 31-də keçirilən zirvə görüşündə Türkiye Prezidentinin Azerbaycan'ı bu qələbə münasibətilə bir daha təbrik etməsini yüksək qiymətləndirib. Türkiye'nin müdafiə sənayesinin elde etdiyi nailiyyətlərə toxunan Prezident İlham Əliyev, Selçuk Bayraktarın bu uğurların önündə getdiyini vurguluyub, Baykar şirkətinin istehsal etdiyi məhsulların torpaqlarımızın azad olunması zamanı düşmən texnikasının məhv edilməsindəki rolunu qeyd edib. Dövlət başçısı Azərbaycanla Türkiyə arasında qardaşlıq əlaqələrinin gücləndirilməsinə, əməkdaşlığın inkişafına, Azərbaycan Respublikasının ərazi bütövlüyünün və suverenliyinin təmin olunması istiqamətindəki haqq işinə verdiyi töhfəyə görə Selçuk Bayraktarın Qarabağ ordeni ilə təltif edildiyini bildirib və ordeni Selçuk Bayraktara təqdim edib. Gerçekten büyük bir onur ve şeref. Sonda Selçuk Bayraktar bu yüksek mükafata göre Prezident İlham Əliyevə təşəkkürünü bildirib.